Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. İrəvandakı hakimiyyət və Xankəndindəki separatçı xunta absurd tələblərini artıq isteriya həddinə çatdıraraq özlərini quyuya salırlar. Ermənistan və Qarabağlı erməni separatçılar BMT Təhlükəsizlik Şurasının təcili iclasında Laçın yolunun blokadası Qarabağlı ermənilərin üzləşdikləri acılıq və humanitar fəlakət məsələlərinin müzakirəsini tələb edirlər. Onlar Qərbin, xüsusilə də ABŞ'ın bu məsələyə dəstək verəcəklərini düşünürlər. Halbuki 105 il əvvəl 1918-ci ilin yanvarın 8-də həmin dönəmdəki dünyanın düzəni dəyişdi. ABŞ prezidenti Woodrow Wilson kongresə sonradan tarixə 14 bənd kimi düşəcək Birinci Dünya Müharibəsinin başa çatmasını şərtləndirən sülh müqaviləsinin mətnini təqdim etdi. Birləşmiş Ştatların ilk dəfə qlobal siyasətə qüdrətli dövlət qismində daxil olduğunu bəyan edən bu sənəd indiki BMT-nin Sələfi Millətlər Liqasının və Versal Sülh Müqaviləsinin bünövrəsi olub.